Mutlu'nun komandası yeni mövsüm hem de heyetine celp ettiği transferlerin sayına göre de nezirleri özlerine çekti. 11 turun geride kalmasına bakmayarak Ağaraların elde ettiği yeni futbolcuların potansiyeli hele de sirr olarak kalır. Mesele burasındadır ki Adrian Mutu təzə legionerlere kifayet kadar oyun vaxtı vermeye tələsmir. Yay fasiləsində alınan transferlerin ən azı yarısı, bəlkə də yarıdan çoxu komanda üçün faydalı deyillər, kömək eləyə bilmirlər ya ehtiyatda meydana daxil olurlar 5-10 dəqiqə və ya ümumiyyətlə günlük ehtiyatda keçirir futbolçuların, həmin futbolçuların əksəriyyəti. Neftçinin müdafiə xəttinə bağlı ciddi problemi yoxdur. Komanda yalnız bu baxımdan, bu göstəricidə zirəyə uduzursa, amma vurulan qolların nisbətində komanda ciddi axsama var, ciddi problem var. Artıq ikinci dövrənin yarısına yaxınlaşırıq və futbolçular ayrılmalıdır məncə. Artıq öz keyfiyyətlərini ortaya qoymalıdırlar. Mutunun komandası yeni mövsüm həm də heyətinə cəlb etdiyi transferlərin sayına görə də nəzərləri özlərinə çəkdi. 11 turun geridə qalmasına baxmayaraq, Ağaraların əldə etdiyi yeni futbolçuların potensialı hələ də sirr olaraq qalır. Məsələ burasındadır ki, Adrian Mutu təzə legionerlərə kifayət qədər oyun vaxtı verməyə tələsmir. Yay fasiləsində alınan transferlərin ən azı yarısı, bəlkə də yarıdan çoxu komanda üçün faydalı deyillər, kömək eləyə bilmirlər ya ehtiyatda meydana daxil olurlar 5-10 dəqiqə və ya ümumiyyətlə günlük ehtiyatda keçirir futbolçuların, həmin futbolçuların əksəriyyəti. Neftçinin müdafiə xəttinə bağlı ciddi problemi yoxdur. Komanda yalnız bu baxımdan, bu göstəricidə zirəyə uduzursa, amma vurulan qolların nisbətində komanda ciddi axsama var, ciddi problem var. Artıq ikinci dövrənin yarısına yaxınlaşırıq və futbolçular ayrılmalıdır məncə. Artıq öz keyfiyyətlərini ortaya qoymalıdırlar.